Əzizlərim, bunu götürdüm, yağış yağsa başıma atım. Demişdim ki, look videosunda kariçimları giyinəcəm, qəhvəyi ayaqqabıları, amma yaşıl botları giyindim, otları yığmışam. Sonra nə deyəcəkdim və gedirəm Azərbaycan Akademik Musiqili Dram Teatrının dəvəti ilə Tofiq Quliyevin Bəxtiyar tamaşasına baxmam. Gəldim sahildəyəm, görəm biz tərəfdən, buranın nə qədər fərqi var, bizdə çox soyuqdur. İnşaatçılarda daha mülayim havadır, amma ev istidir, yəni küçəndirəm. Amma yağış yağır, hətta bizdə yağış dayanmır, biz aşağı gedik. İnşaatçılarda gölməçələr əmələ gələ bilər. Gəlmişəm sahilə, nə vaxtsa burada yağış yağır. Bilinir yağış yağıb, amma artıq quruyub. İnşallah vaxtında çataram. Robka idi deyə metro ilə gəldim. Bu arada saçlarımın dibi də çıxıb. Bir yandan yaxşıdır. Maşallahlar olsun, saçım tez uzanır. Digər yandan da bilənlər bilir, bilməyənlər bilsin ki, mənim saçım 23-24 yaşımdan genetik ağardığı üçün mən onu tez-tez rəngləmək məcburiyyətindeyim. Rəngləyəcəkdim, sadəcə xəstələndim. Yine antibiotik falan içdim ki, özümə gəlim. Ona görə Sevil operasiyona gedə bilmədim. Qalxdım ayağıma görə belə. Deməli, mən illərdir bura gəlirəm. Ornamentləri indi baxıram. Baxın, musiqi alətləri var. Tar. Burada qavaldır. Bu ya zurnadır, ya qara tütək. Baxın, burada da musiqi alətləri də görürsünüz. Mən indi baxıram və indi görürəm. İllərdir gəlirəm. Ruslar demiş, очень поздно, чем никогда. Ama tiyatro, yani ki musiqili dram teatrının yani dizaynı bir ayrı alemdir. Çok güzeldir. Geldim. O ventilatordur. Üstüne böyle örpeyi çekmiş. Hala koyuruq Səlim
qırır. Onun üçün qoymuş olurum. Terminallərinə qurban. Terminatordur. Çıxdım gördüm bir dənə yağış. Bir dənə yağış dəhşət. Tut ucundan qalx göyə. Bir metroya gedim dedim yox. Qalxdım yuxarı 77'yəm. Görürəm mama da dağıdır telefonu. Mən də yağışda istəmirəm. Çıxam oturdum avtobusa deyir burada bir külək. Bilən o da o gəlin də şeydi. Bincədə atırdı. Bilmiyorum avtobusdayım gəldim. Deyir taksi durduram. Nə taksi bu yağışda taksi var. Oturmuşam da avtobusda. English School'dan evə gələncə deməli başımı örtmüşdüm. Qara şarf vardı boynumda. Mən ki kurtqaşaq belə yağışda yağış. Ay Allah bir dənə bir tərəfdə külək. Bir dənə yağış şalvarına da nə yaşıldı. Hətta kurtqanın içindən köynəyimin qolunun altı belə buradan sızır köynəyindən qolunun altına hocam. Sabah da mənim gedəsi işim var. Mən bir dəfə o işi təxir salmışam. Sabah mən gedəməsəm daha o işin dalınca məni o yerdə qəbul eləməyəcəklər. Sənədləşmə işləri var, onu mən həll eləməliyəm. Aylardır qalbım. Qıçım sınandan qalıb. Düzdür, bir marşrut dəyişirəm, amma yenə də. İnşallah qeyib çıxaram bu dəfə. Hələ əzizlərim, gedirəm işlərin dalınca. Bu arada sumkama dünənki şarfımı da qoydum ki, yağış filan yağsa başımı örtüm. İnansız işlərim tökülüb gəlib qalıb. Keçən ay getməliydim bayramdan qabaq, o işləri həll eləməyə gedə bilmədim. Elə bil ki, kimlərsə mənə cavab eləyib. Kimlərə ki, gedəcəyim yer sərf eləmir. Nəysə, əzlərim, gedirəm, zarafat edirəm. Əlbəttə, gedirəm işlərimin dalınca, mütləq olaraq getməliyəm. İşlərim tökülüb qalıb, qıçım sıvamın o işləri həll eləməmişəm. Deyirəm, mənə cavab eləyiblər, gedə bilməyim. İnanmırs, keçən dəfə belim tutu indi, avtobusa çata-çata kargozuya vurub ki, kargolu götür, damama düşməsin deyənə qayıtdım. Özü kişi cadu eləyib. Kişilər də cadu eləyib. Hələ vəzifəli şəxs. O mənə 20 il qabaq bir kişi vəzifəli şəxs demişdi ki, kişilər də falçıya gedir, elə cadugərə gedir. Qadınlardan da beter. İnanın düz deyirəm. Deyirəm ki, hava şəraiti ilə əlaqədar olaraq Bakıda, Azərbaycanın rayonlarında yağıntılar olub, sel olub, əhaliyə ziyan deyil. Bizim Azərbaycanlılar özümüzü paylaşmaqdan, yəni ki, istər Bakıda, istər rayonlarımızda olan təbii fəlakətlə də əlaqədar cəmaatın evinə, əşyasına zərər dəyib, nə bilim, sürüşmələr olub, hamısı olub, onu paylaşmağa qoyublar qırağa. Heç nə demirəm, oradakılar da insandır. Dağıstanı paylaşırlar. Niyə? Dağıstandakılara da Allah kömək olsun. Heç Dağıstandakılar bizi paylaşır, elə. Yox. Biz niyə paylaşırıq? Özümüzün də elə dərdi olurlar. Bir mənə izah eləsə. Cansı kosmetiksə həyətimizə. Qəyə bunun üçün getmişdim. Mən bu seriyanı sevirəm. Məndə bunun şampunu da var. Bunun kremi də var duşdan sonra. Keratini maskasını aldım. Və bunun üçün getmişdim. Sonra 2 dənə saç rəngi aldım. Saçımı rəngləyəcəm, amma əvvəlki rənglərlə rəngləyəcəm. Mən həmişə rəngləri qatmağı xoşduram. 7 bir olxa ilə 8 bir piçanı beylikdim. Birlər həmişə küllü deməkdir. 11 olanda axırı. Bilin ki, intensiv küllü deməkdir. Bunu bir xanım satırdı. Özü Dubaydan gətirirdi. Həmişə paylaşırdı, amma bu xanımda biraz baha olurdu. Deyirdi ki, gözəlliyi var. Həqiqətən yay üçün gözəl bir misdir. Qalıcılığını bilmirəm. Onsuz da mislər elə də qalıcı deyil. Hərdən reklam olur ki, filan mis belə qalıcı olmadı, filan mis o reklamda. Mislərin heç biri qalıcı deyil, amma qəşəng bunu baxdım. Roza idi. Yay üçün yaxşıdır. Axır vaxtlar mənim qızılgül iyi özünə dağıtır. Sonra da 2 dənə lakım, biri qutarmışdı. Bu olmazsa olmazım da həmişə bu məndə olur. Roz tabu. Bir də bunu oxşar bir rəng axtarırdım. Qutarmışdı, amma bu niyə qəhvəyə görünür? Qəhvəyə də elə bir qəşəng rəngdir. Bu da 342 rəngi. Tapmadım bundan bunu oxşarını, amma tam da mən istədiyim rəng deyil, oxşayır ona. Hələ əlimdəkindən bir tık tündür, kariçinva çalandı. Bu elə bilin ki, bu gül qurusunun qəhvə ilə qarışığıdır. Bu da gül qurusunun funksiya ilə qarışığıdır. Sonunda tapdım. Saka ve Sanrı 4 bununla bitir. Karun kalender və Bigə Elif. Deməli, indi başlayacağım bütün kitab mağazalarını dəliləyib qoymağa ki, Sarkaç üçün ikinci bölümü. Sarkaç da
Karunun əmsindən olan, özündən 5 ay kiçik olan əmsinin həyatındandır. Ən sonunda tapdım. İnansız mən bu kitabı necə sevirəm. Bu seriyanı necə sevirəm. Elə bilirəm ki, onlarla eyni həyatı yaşayıram. Sanki realdılar. Çox gözəldir yazı tərzi. Və əlbəttə ki, rebusdan tapdım elimlərdəkindən. Bizimlə gəldik Qoçətəyin menyunu gözləyir. Oğlan səhərdən mənim nələdir? Baxın, hamısını buraya yığmışam. Bunu çıxardacaq, onu eləyəcək. Sifariş verən. Burada təzə dadlar da vardı. Qoçətə gəldik əslində. Gördüm, yox, hamısının içində yağı, qatığı. Bunu harda yar eləmişsən? Harda yar elədin bunu? Hə, 2 dənə lavaşlı dönər sifariş verdi. Biri 6.20-dəndir. Başqa şeylər zakaz verəcəkdim. Saçımın ağını görürsünüz. Bu günləri yavaşıma kaska qoyacaqdım. Gördüm, yox. Deməli, rebusda saata sanırıq 4 gəlib, tez qaça-qaça gəldim. Aldım, həm də dedim, hava yaxşıdır, Səlim gəlsin. Səlimlə başıma oyun açırdı. Pişənci dəli eləyəcək qoyacaq mənim. Səlim məliyirəm. Məliyirəm, mələdir, məlidir. Tutduğum yerdə məlidir. Bu bloger mamanın bloger oğlu. Kamera oynama bax. Baxın, kamerada çəkirəm, sakitdir. Kameranı söndürün, daha çıxartmadı, oyun qaldı. Əsl bloger deyil. Kamera oynayır. Baxa, bax. Nədir? Bax, belə durum sən kamera çəkim. Dey, gəldi. Tez pişdi, nə yaxşı, yoxsa Səlim mənim axırıma çıxardı, dönərimiz, biri də Səlimdə. Nuş olsun bizim. Mən sizə Rosmanı göstərim. Səlim nə bəklədi? Deməli, Səlim üçün bir dənə İsana'nın Dell spreyini aldıq. Alüminium olmayan, zərərsiz. Sonra endirimlər idi. İsana'nın qadın üçün olan Floral Romance. Bunu özüm üçün aldım. Və bir dənə də saç balzamı aldım. Pantene Active Nutriflex. Böyle. Hamısını bir yerdə 14 manata yaxın verdim. 13.72 idi. Nə idi? Manavdayım dedim Life Center'da baxın. David Jones sumkaları burada satılır. Lux Room azda. Oraya gedim. Baxmağa deyən Rəhimə. Bir Hermes'in modeline oxşayır, amma David Jones'dur, gördüyünüz kimi. Yəni, haradasa sizə desələr ki, David Jones'un fake-ıdır, bahadır, əsli yox, inanmayın, David Jones eyni olur. Bu Marc Jacobs'ın Tot modelinin eynisidir, yəni model olaraq, amma yenə də David Jones'dur. Belə, bu da bilmirəm nəyin, hansı çantanın modeline oxşayır. Üçü bir yerdə 148 manat 50 qəpik eləyir. Fikirləşdim, üçünü də aldım, ya necə? Ama çok güzeldiler ve ben istediğim David Jones çok keyifli. Var, bugün küləkdir. Mən yağışda oxumuşdum, amma dedi yox, Azərbaycan rayonlarına, bölgələrin diblər, Bakıya diblər. Külək qalxır, Nistan soyuqdur, Nistan istidir. Əsas orada vergah çoxmu verdim, hesabatımı verdim, bilmirəm, necə çatacağım. Opera studiyasında 2 dənə balaca baletdə arda-arda. 1 saat yarım qalmış opera dedilər, haradasa 1 saat 40 dəqiqə qabaq. Bizdən də bura getmək, giyinəncə təzdən, yəni üzümdə biraz makyaj var. Makyaj deyəndə ki, üzümə nə vurmuşdum, rümələ pomada təzələdim, çıxdım.
şey verin. Gidin tozu götürün. Telefonu verin. Tanısını çekmeyin. Onda kartlarını da göstermem. Alışabilmirəm tənha qalmağa, bil ki yoxluğun çox acı. Sənsən həyatım, sənsən varlığım, bil ki başıma sən tacı. İllər ötüşür, zaman dəyişir, gözlər Növbəti və hələ ki son Temu karqom gəldi, amma göstərməyəcəm. Niyə? Çünki baxışsa az olun, nə mənası. Həyətimizdə toydu. İndi əlimdən düşməsi yaxşıdır. Telefonu Allah xoşbəxt eləsin. Bütün subaylar üçün olsun. İstəyir birinci baharını, istəyir ikinci baharını, istəyir üçüncü baharını yaşayan, yaşından və cinsindən asılı olmayaraq bütün subaylar üçün olsun. Allah xoşbəxt eləsin. Elə biləm qız uşağı doğulub, onu gətirəcəklər. Sərdən o çəhrayı iplə bağlanmışdı. Elə bildim uşaq doğulub gətirəcəklər. Harmoniya. Deyəcəksiniz bu xanım, bu qadın, bu gözəl qız bu geyimdən keçmir. Dün isti paltarlarımı yığmışam. Ən isti olan budur. Hava da ki, gah soğuk olur, gah isti. Məsəl üçün bu kurtkanı mən yumalıydım. Əslində elə də çirki bilinmir, amma yenə də. Amma gördüm soyuqlar düşdü. Bayaq dünən aldığım David Jones'u götürəcəydim, amma çox şey yerləşmədi, yenə keçdim bunu. Bir dənə nənə durur, xala durur. Siz cavanlar üçün nənədir, mənim üçün xala. Bu dilənir, Bakı ləhcəsi ilə də danışır, bilinir buralarda olandır. Deyir ki, bəs qara gün olduğunu deyir, pulu olmadığını deyir, yeməyə, axşam yeməyinə. Deyirəm ki, xala, gedək, sənə çörək, mən dilənçilərə pul vermirəm, amma çörək ala bilirəm ortada. Yəni ki, lazım olanda çörək falan alıram, bir dəqiqə. Deyir, hanı, deyirəm, nə hanı, deyir, pul, deyirəm, nə pul, deyirəm, gedək çörək alım. Sonra deyirəm ki, xala, gedə bilmirsənsə, deyir, burada da qabaqda mağazin var, biləm. Deyirəm, gedə bilmirsənsə, gözlə, mən sənə çörək alım. Deyir, hanı, deyirəm, gözlə burada, gedim çörək alım da, sənə axşama yeməyə. Şimdi çörəkdən, yağdan, pendirdən nəsə alaram da, bir şey alıb verərəm arvada. Ən azından çörək alıb verərəm. Deyir, yox, pulu ver də mənə. Dedim, yox, pulu verə bilmərəm. İstəyirsən ki, gedək çörək alım ya da gətirim. Mağazin də var. Hala da arxamdadır oralar. Deyir, yox, pulu ver. Dedim, yox, pulu verə bilmərəm ki, gedək çörək alım. Deyir, onda yox, lazım deyil. Onda xoş getdi. Belə də acıqla getdi ki, özün bilərsən. Yəni, insanın həqiqətən yeməyə ehtiyacı olsaydı, belə giyimiz da pis deyildi. Yəni, adi nənələr kimi, xalalar kimi giyinmiş. Tərtəmizdir. Yəni, onun həqiqətən ehtiyacı olsaydı ki, dediği kimi, daha doğrusu dediği kimi yeməyə çöreği olmasaydı, ya durub məni gözlərdi, mən gedib ona çöreği alıb gətirərdim yeməyə axşama. Ya da ki, gedərdi mənə. İndi yaşlı adam da dedim gedə bilmirdi, ayağı ağrıyır. Mən gedim alım, qayıdım bir neçə avtomot yoldur. Gördüm, yox. Hələ deyir ki, ısrarla pul ver. Ağzında deyir ki, yeməyə axşama çörəyim yoxdur da. Mən də deyirəm ki, gedim bir çörəkdən, pendirdən nəsə alım verim, bir 2 dənə yumurta zad alım verim ki, arvad yesin. İstəmədi, kendi bilər, Türklər demiş. Gülnarım mənə Yahudilərin Pesxa bayramından çörək, sonra üzüm suyu göndərib.
Sağ olsun Gülnarım. İndi dadına baxacaq, mənə bir də Səlimə göndərib. Sağ olsun. Bütün Yahudi izləyicilərim də Pesxa bayramına gec də olsa təbrik edirəm. Təbii üzüm suyudur. Pesxa bayramında Yahudilər istifadə edir. Adlarını unutmuşam. Qəribə adları var. Bu da çörək lavaş dadı verir. Və baxın, kaşırla na prazdnik Pesxa. Xatırlayıram ki, mən Neft Akademiyasında oxuyanda məndən bir kurs aşağı Rus bölümündə Suzanla oxuyurdu. Dağ yahudilərindən idi, Azərbaycan yahudilərindən. Həmişə mənə bu çörəkdən gətirirdi. Əgər Suzanla təsadüfən mənə baxırsa, mənə arasın. Yəni, mən Suzanlanı illərdir axtarıram. 20-30 ilə yaxında axtarıram, tapa bilmirəm. Gülnarıma da təşəkkür edirəm. Həm bunun üçün, həm bunun üçün bütün Yahudi izləyicilərimin də Pesach bayramını təbrik edirəm, gec də olsa.